Salam bu gün də sizə Arbitrum ilə MetaChain arasındakı fərqi izah etmək istəyirəm. Dostlar əvvəlcə mən MetaTime-dan başlayıram. Ə, qeyd etdiyim kimi MetaTime məlum üçün əsas ə, ağlardan birisidir. Sürətli, təhlükəsiz və ölçüləbilən olma ilə seçilir digərlərindən. Həmçinin burada networkün özü barədə məlumatlar var. Ə, bir çox ə, bəzi xüsusiyyətləri var. Onlar barədə də sizə danışmaq istəyirəm. E, Burdan gedib white paper-ına da baxa bilərsiniz çünki e, burada da müəyyən məlumatlar verilib. Deməli dostlar, e, burada e, metaantil deyilən bir sistem var ki, bu blokçeyn şəbəkələrində sürət əskilik və Miqa sama brown problemlərini minimuma endirir. Üstəlik, proof of meta istifadəçilər öz aparatları üçün ən uyğun metodnu seçə bilər. Yəni mən bunu qeyd etmək istəyirəm ki, yəni meta anthill eee texnologiyası ilə bunlar ə, bu blokçeyn şəbəkəsində sürəti təhlükəsizliyi ə, belə deyim nəzarətdə saxlayırlar və bu problemləri aradan qaldırırlar, minimuma endirirlər. İkinci bir özəllik EVM-dir. EVM adı beta virtual maşın. Unikal konsensus yüksə sürətli əlaqədə ə qopuşaqlar arasında sinxronizasiya qabiliyyəti ilə sürətli ötrmə təsdiqi nə təmin edir. Yəni dostlar, siz hər hansısa bir ötrmə etdikdə, tutaq ki, Binance ilə Terce Irmağından istifadə edib bunu etdikdə, ə, məyə qədər gecikmə olsa da, MetaChain ağında yoxdur. Yəni saniyənin 0.1-i belə deyim, sürətlə sizin köçürmələr həyata keçirilir və bir də ən ə, maraqlı məqamlardan birisi də dünyada ən çox mənim deyim ə, sürətli əməliyyat edən ağlardan birisidir. Saniyədə 700 minlərdən çox əməliyyatı həll edə bilər. Yəni bir saniyədə 700 min tranzaksiyanı, yəni pul köçürmələrini, kriptovalyuta köçürmələrini həll edə bilir ə bundan başqa digər sovtlarda meta miner olması da macro miner olması da bir də macro miner olması da zəli platform üzərində ə, xırda tapşırıqları həll edən adamların hamısı ə, meta chain vasitəsilə meta mines yəni mədencilik sistemindən istifadə edibləcəklər və bunlardır üçsə bölünür. Ə, telefonda istifadə edə bilənlər, kompüterdə istifadə edə bilənlər və mummi olaraq bütün sistemlərdə istifadə edilə bilənlərdən söhbət gedir. Deməli dostlar, Metachein haqqında bu qədər məlumat bəsdir. İndi isə mən Arbitrum barədə məlumat vermək istəyirəm. Ona görə videonu dayandırıram malhazırdan. Deməli dostlar, biz Arbitrum ağının öz səhifəsində, yəni səhifəni tərcümə edirəm. Əziz dəyərli dostlar, Arbitrumda sizə nəzərə alınaraq dizayn edilmiş Arbitrum siz ən böyük layer 1 ekosistemi, Ethereum maraşdırmaq və qurmaq imkanı verən aparıcı layer 2 texnologiyasıdır. Hə, dostlar, yəni burada əvvəl nəyi biz qeyd almalıyıq? Yəni baxan kim görməlidir? Metachain ağı, meta sisteminin ağıdır, yəni şəbəkəsidir, amma Arbitrum layer 1 və layer 2 texnologiyasının ə meta chain, web 3, bunların layer 1 layer işinin, e, belə deyim, şəbəkəsidir. Burada da müəyyən özəlliklər var. Məsələn, Arbitrum Orbit yazılıb öz zəncirinizi Arbitrum Orbitdə işə salın. Arbitrum One və ya Nova da uğullaşan fərdiləşdirilə bilən zəncirlərin bir-birinə bağlı kainatı. Ondan sonra Arbitrum uyğumu təhlükəsizlikdən istifadə edərək mərkəzləşdirilməmiş tətbiqlərinizi ödənişlərin bir səsisi ilə şökürün növbətən dəstl proqramlar eyni trust zənciri ilə gü gücləndirən ultra aşağı əmək haqqı tələb edən oyun və sosial layihələr üçün hüstə təlükəsizlik həlləyi xarakterizə olunur. E, yəni dostlar e, bu formadadır. Ekosistemə baxsaq bir çürəy ekosistemində nə var bunun? Temalar. E, e, burada bunun işlədiyi e, belə deyim cüzdanlar göstərilir. Burada da bizim gözümüzə ən çox də popullar mədəir binastı, Coinbase-dir, OKX-dir. Və digərlər də burada biz görə bilərik. Burada DeFi sisteminə bəslənir Bridge on Ramps, yəni körpü NFT, Intro Tools, Game Quadratic proseslərdən daxil olunur və ə, burada da göründüyü kimi Arbitrum, Posttext Arbitrum, GecQues, Arbitrum Definitely, Arbitrum DAO, Arbitrum Frontiers və digər e, sistemlərdən qəhs olunub. Siz özünüz gedib orda e, baxa bilərsiniz, maraqlı olsa. E, digər məsələlər var idi. Burda proyekt bölməsinə daxil olmuşuq. Defi-də nələr göstərilir? Digər yollarda nələr göstərilir? Burda qeyd edilir. E, bu qədər dostlar. Hələ ki, sağ olun, sağlamlıqla qalın.